Amerika Birləşmiş Ştatlarının uzaq mənzilli raketləri ilkin mərhələdə Kursk bölgəsində Ukraynanın ələ keçirdiyi ərazilərdə Birləşmiş Rusiya və Şimali Koreya qüvvələrinə qarşı istifadə ediləcək. Bu barədə The New York Times Birləşmiş Ştatlar rəsmilərinə istinadən məlumat yayıb. Kurskda döyüşən briqada komandiri Atakımsın Ukraynaya hücumu dəstəkləyən logistika mərkəzlərinə, sursat anbarlarına, əsas avadanlıq və təchizat xətlərinə zərbə endirməkdə kömək edə biləcəyinə inandığını bildirib. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları Fransa və Britaniyanın Ukraynaya təqdim etdiyi raketlərlə Rusiyanın dərinliklərinə zərbə endirilməsinə icazə verdiyi barədə məlumat yayılıb.